Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycanlılar Xan kəndinin girişindədirlər. Bu barədə Anna News kanalının müxbiri hadisə yerindən xəbər verir. Onlar son saatlar ərzində demək olar ki, bütün istiqamətlərdə əhmiyyətli irəliləyiş əldə ediblər deyə mənbədən vurğulanıb. Xatırladaq ki, bir qədər əvvəl ermənilərin Ağdərə şəhərini boşaltdıqları barədə xəbər vermişdik.